Zəfər günü ilə əlaqədar olaraq sabah səhər saat 8-dən günorta saat 1-ə qədər hərbi orkestrin müşayiəti ilə şəxsi heyətin yürüyüşü nəzərdə tutulur və bu yürüyüşlə əlaqədar olaraq paytaxtın bəzi küçə və prospektlərində nəqliyyatın hərəkəti tamamilə məhdudlaşdırılacaq. Mən hazırda Azneft dairəsindəyim və elə sabah Azneft dairəsi Parlament prospekti, Heydər Əliyev sarayının qarşısı, Hüseyin Cavid parkının qarşısı, Hüseyin Cavid prospekti, İstiqlaliyyət küçəsi, Azadlıq meydanı Şəhidlər xiyabanı istiqamətində kəsişən küçə və prospektlərdə nəqliyyatın hərəkəti tamamilə məhdudlaşdırılacaq və Bakı Şəhər Dövlət Yol Polis İdarəsi sürücülərə xəbərdarlıq edərək bildirir ki, yaxşı olar ki, sabah bu istiqamətdə sürücülər hərəkət etməsinlər və şəxsi nəqliyyat vasitəsinə deyil, ictimai nəqliyyata üstünlük versinlər. Təbii ki, sabah ölkədə bayramdır, 4 gün qeyri iş günüdür və bununla əlaqədar olaraq insanlar üz tuturlar bölgələrə vaxtlarını xoş və səmərəli keçirmək üçün. Bununla da əlaqədar olaraq Baş Dövlət Yol Polis İdarəsi sürücülərə xəbərdarlıq edərək bildirir ki, fəslin payız olmasını, havanın tez qaralmasını nəzərə alsınlar və xüsusilə də hava yağmurludur. Yaxşı olar ki, yola çıxmazdan əvvəl avtomobillərinin sazlığına diqqət etsinlər və yola çıxmazdan əvvəl istirahət etsinlər, daha sonra yola çıxsınlar və yağışlı havanı da nəzərə alsınlar, ara məsafəsini gözləsinlər. Və yaxşı olar ki, bu qaydalara əməl etsinlər ki, heç bir xoşa gəlməz halda baş verməsin. Və Bakı Nəqliyyat Agentliyindən də verilən məlumata görə sabah bu istiqamətdə 19 marşrut öz marşrut hərəkətini dəyişəcək və digər yollardan istifadə edəcək.